Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Keçmiş Əkarvan Əqrupunun solisti müğənni İlqar Xəyalın oğlu Fuadın toyu olub. Paytaxtın lüks restoranlarının birində baş tutan məclisdə şov biznesin məşhur simaları iştirak edib. Sənətçinin oğlu Cəmilə adlı xanımla ailə qurub. Toyun aparıcılığı Zümrüd Bədəlovaya həvalə edilib. Gecənin əsas ulduz qonağı isə xalq artisti Faiq Ağayev olub. Toydan olan görüntüləri təqdim edirik.